Beynəlxalq nəqliyyat dəhlizləri vasitəsilə ölkələr arası nəqliyyat kommunikasiya proseslərində istifadə olunan əsas xidmətlərdən biri avtomobil nəqliyyatı vasitəsilə yüklərin daşınmasıdır. Bu sahədə dünyada, o cümlədən ölkəmizdə beynəlxalq logistika şəbəkəsinə öz töhfəsini verən müxtəlif yükdaşıma şirkətləri fəaliyyət göstərir. Son vaxtlar bu şirkətlərin problemlərinin həlli, onların fəaliyyətində vergi güzəştlərinin tətbiq edilməsi müxtəlif dövlət qurumlarının müzakirə predmetinə çevrilən, gələcəkdə reallaşması gözlənilən məsələlər sırasındadır. Ümumilikdə avtomobil nəqliyyatı vasitəsilə Azərbaycan üzərindən beynəlxalq yükdaşımalar iqtisadi baxımdan ölkəmiz üçün xüsusi əhəmiyyət kəsb edən faktordur. Azərbaycanın da tərkibində yer aldığı önəmli nəqliyyat dəhlizlərindən biri olan Traseka, yəni Avropa, Qafqaz, Asiya nəqliyyat dəhlizi pandemiya dövründə yükdaşımaların həyata keçirilməsi, eyni zamanda sərhəd keçid prosedurlarının təkmilləşdirilməsi istiqamətində işlər görülür. Bununla yanaşı rəqəmsallaşdırılmanın sürətləndirilməsi də əsas hədəflərdəndir. Hal-hazırda biz rəqəmsallaşdırma və rəqəmsal texnologiyanın tətbiqinin istiqamətində işlər görürük və bu sahədə biz qeyd edə bilərik ki, hal-hazırda yeni bir təkliflə biz Traseka ölkələrinə müraciət eləmişik. O da ki, elektron növbələrin qurulması məsələsi. Biz hal-hazırda bu təşəbbüslə bütün Traseka ölkələrinə müraciət eləmişik və gözləyirik ki, yaxın bir zamanda bundan da bağlı müəyyən irəliləyiş olacaq. Rüfət Bayramovun sözlərinə görə hazırda avtomobil nəqliyyatı vasitəsilə yükdaşımalar üzrə yeni təkliflər plan hazırlanır. Əsas məsələlərdən biri yük avtomobillərinin çəkisi ilə bağlıdır. Bu istiqamətdə müzakirələr gedir. Çünki müəyyən ölkələrdə çəki məsələsindəki məhdudiyyətlə bağlı fərqli rəqəmlər mövcuddur. Məsələn, bəzi ölkələrdə məhdudiyyət 38 ton, bəzisində isə 40 tondur. Digər önəmli məsələ isə sənədləşmə prosedurlarının daha da sadələşdirilməsindən ibarətdir. Hazırda Traseka çərçivəsində vahid tranzit sazişi hazırlanıb. Bu çərçivədə xüsusi işçi qrup yaradılıb. Sənəd vaxta qənaət etməyə, eləcə də yükdaşmalarında müəyyən xərcləri azaltmağa imkan verəcək. Bu sazişin Trasekanın işinə tətbiqi ölkələr arasında məlumat mübadiləsinin rəqəmsallaşmasını sürətləndirilməsinə gətirib çıxaracaq. Hazırda ölkələr arasında əlavə sənədləşmənin aradan qaldırılması məqsədi ilə bu layihənin təşviqinə dair işlər görülür. Bütün ölkələr tərəfindən bu saziş qəbul olunub. Ümumiyyətlə, Traseka proqramı Cənubi Qafqaz və Mərkəzi Asiyanın yeni müstəqillik qazanmış dövlətlərinin nəqliyyat infrastrukturunun bərpasına yardım göstərilməsi, Avropa və Asiyanı birləşdirən ən qısa nəqliyyat dəhlizinin yaradılması, bununla da regionun qərbə inteqrasiyası, eləcə də bu dövlətlərin iqtisadiyyatlarının dirçəldilməsinə, inkişafına yönəldilmiş Avropa İttifaqı proqramlarının reallaşdırılmasına xidmət edən etibarlı nəqliyyat sisteminin qurulması məqsədini daşıyır. Səbuhi Vaqifoğlu, Elçin Tağıyev, İqtisadiyyat Xəbərləri.